Azərbaycan ərazilərini işğaldan azad edərək regionda geosiyasi mənzərəni dəyişdirib. Xəzər xəbərin məlumatına görə bunu Milli Məclisin ötən gün keçirilən iclasında parlamentin spiker sahibə Qafarova deyib. Parlamentin sədri sülh sazişi ilə bağlı Ermənistana çağırış edib. İclasda İranın yürütdüyü anti-Azərbaycan siyasəti kəskin tənqid edilib. Millət vəkili Qənira Paşayeva İranın addımlarının qonşuluq münasibətlərinə sıxmadığını, Elman Nəsirov isə rəsmi Tehranın ölkəmizə qarşı nankörlük etdiyini vurğulayıb. Təhsil haqqında qanuna dəyişikliyin müzakirəsi zamanı deputatlar bir sıra məsələlərə diqqət çəkiblər. Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklər isə 3-cü oxunuşda qəbul edilib. Dəyişikliyə əsasən bütün növ əmək pensiyalarının məbləği hər il vahid qaydada indeksasiya edilərək artırılacaq. Bundan əlavə plenar iclasda zəfər günü ilə əlaqədar bəyanat qəbul edilib. Sənəddə qeyd edilib ki, Azərbaycan Vətən müharibəsində qazanılmış tarixi zəfərin nailiyyətlərini qorumaq, xalqımıza və dövlətimizə qarşı yeni düşmənçilik hərəkətlərinə yol verməmək üçün bundan sonra da bütün tədbirləri görəcək. Azərbaycanda pensiya yaşının azaldılması ilə bağlı vaxtaşırı təkliflər verilir. Təkliflərdə qadınların 60, kişilərin 63 yaşında pensiyaya çıxması tövsiyə edilir. Amma hökumətin tutduğu mövqe ondan xəbər verir ki, ölkəmizdə pensiya yaşının azaldılması ehtimalı zəifdir. Rəsmilərin açıqlamalarına görə mövcud şərtlər pensiya yaşının azaldılmasına imkan vermir. Bəs hansı amillər pensiya yaşının endirilməsinə mani olur? Hazırda kişilər 65, qadınlar 62 yaş 6 ayında yaşa görə pensiyaya çıxa bilirlər. Qadınların pensiyaya çıxma yaşı hər il 6 ay uzadılaraq 2026-cı ilin iyulun 1-dən 65 yaşa çatdırılacaq. Dünya təcrübəsinə müraciət etdikdə görürük ki, pensiya yaşına təsir edən iki əsas amil var. Bunlar ölkə əhalisində yaşlı insanların payı və işləyənlərin sayıdır. Azərbaycan üçün hər iki göstərici gələcəkdə pensiya yaşının azaldılmasını mümkünsüz edir. Belə ki, ölkəmizdə yaşlı əhalinin sayı artmaqla bərabər, işləyənlərin sayının pensiyaçıların sayına olan nisbətində də yetəri qədər yaxşılaşma getmir. Bu səbəblərdən hökumət pensiya yaşını nəinki azalda bilmir, əksinə yaş həddini bir qədər də artırır. Azərbaycanın demoqrafik göstəricilərindəki dəyişiklikləri nəzərdən keçirdikdə görürük ki, yaşı 60 və daha yüksək olan insanların sayında artım ümumi əhali sayındakı artımı yüksəkdir. 1991-ci ildə əhalinin 8%-nin yaşı 60 və ondan yüksək olub. 2000-ci ildə yaşlı əhalinin payı 8,7%, 2010-cu ildə 8,4%, 2020-ci ildə 12,8% olub. Xüsusən son 10 ildə əhalinin yaşlı hissəsinin sayının daha böyük sürətlə artması müşahidə edilir. Əhali sayında yaşlı insanların payının artması uşaqların sayının azalması ilə əlaqəlidir. 2010-cu ildə əhalinin 32%-nə yaxın uşaqlardan ibarət olduğu halda 2020-ci ildə nisbət 28%-ə düşüb. Bu dinamikanın davam edəcəyi proqnozlaşdırılır. Buna görə də ehtimal etmək olar ki, Azərbaycanda demoqrafik səbəblərdən pensiya yaşının azalması qeyri-mümkündür. Hətta 15-20 ildən sonra yaş həddinin bir qədər də artırılması realdır. Pensiya yaşının artırılmasına təsir edən digər mühüm səbəb rəsmi qaydada işləyənlərin sayının azlığıdır. Beynəlxalq təşkilatların tövsiyəsinə əsasən hər üç işləyənə bir pensiyaçı düşərsə, pensiyaların maliyyələşdirilməsində problem olmaz. Azərbaycanda 1,7 milyon işləyənə 1,3 milyon pensiyaçı düşür. Başqa sözlə, ölkəmizdə 1,3 nəfər işləyir, bir nəfər isə pensiya alır. Əgər pensiya yaşı azaldılarsa, o halda bir işləyənə bir pensiyaçı düşəcək ki, bu da mövcud pensiyaların maliyyələşdirilməsini çətinləşdirir. Deməli, pensiya yaşının azaldılması üçün ya əhali cavanlaşmalıdır, ya da rəsmi işləyənlərin sayı çox olmalıdır. Azərbaycanda bunun heç biri olmadığına görə dövlət pensiya yaşını endirmir, əksinə bir qədər də artırır. Qaz təchizatının ümumi şərtlərini Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyi və Naxçıvan Muxtar Respublikasının ərazisində Naxçıvan Muxtar Respublikasının Qaz İstismar Xidməti təyin edəcək. Xəzər Xəbər xəbər verir ki, bu, Nazirlər Kabinetinin qaz paylayıcıları tərəfindən qaz təchizatının ümumi şərtlərini təyin edən qaydaların təsdiq edilməsi haqqında qərarına etdiyi dəyişiklikdə əksini tapıb. Qərara əsasən, qaz istehlakçılarının vəzifələri artırılıb. İstehlakçılar qaz paylayıcısı tərəfindən ildə bir dəfə istehlakçının qaz qurğularının və qaz xətlərinin tüstü bacalarının, habelə havalandırma və hava dəyişmə xətlərinin işçi vəziyyətdə olmasının və texniki təhlükəsizlik tələblərinə riayət olunması vəziyyətinin müəyyən edilməsi, o cümlədən nöqsan və pozuntuların aşkar edilməsi məqsədi ilə müayinə keçirilməsinə imkan yaratmalıdırlar. Bundan əvvəl Qaz İstehlakçıları Fövqəladə Hallar Nazirliyinin və Energetika Nazirliyinin səlahiyyətli nümayəndələri tərəfindən məişət qaz qurğularının təhlükəsiz və etibarlı istismar edilməsini təmin etmək məqsədi ilə həmin qurğulara
tüstü bacalarına və qaspaylayıcı şəbəkəyə 6 ayda bir dəfədən az olmayaraq texniki baxış keçirilməsinə imkan yaratmalı idilər. Eyni zamanda qərara əsasən, qazın verilməsinin dayandırılmasına səbəb olmuş hallar aradan qaldırıldıqdan və qaz paylayıcısı tərəfindən istehlakçının iştirakı ilə aktla rəsmiləşdirildikdən sonra bir gün müddətində qazın verilməsi bərpa edilməli və aktın bir nüsxəsi istehlakçıya təqdim edilməlidir. Qaz paylayıcısı istehlakçıya verdiyi qazın dəyərini qaz sayğacının göstəricilərinə əsasən hər ay üzrə hesablamalı və növbəti ayın 10-una dək istehlakçıya bu barədə məlumat təqdim etməlidir. Smartkart tipli qaz sayğacı olan istehlakçıya istifadə etdiyi qazın dəyəri haqqında hesabın qaz paylayıcısı tərəfindən təqdim edilməsi tələb olunmur. İstehlakçının istehlak etdiyi qazın dəyəri tam ödənildikdən sonra qaz paylayıcısı tərəfindən yol verilmiş səhvə görə düzgün hesablanmamış qazın dəyərinin istehlakçı tərəfindən ödənilməsi tələb edilə bilməz. Məişət qaz qurğularını istifadə edən məişət abonentləri üçün qaz sayğacı qaz paylayıcısının vəsaiti hesabına, digər istehlakçılar üçün isə qaz sayğacı istehlakçının vəsaiti hesabına təchiz ediləcək, quraşdırılacaq və dəyişdiriləcək. Qeyd edək ki, indiyə qədər məişət qaz qurğularının istifadəsi üçün qaz sayğacı qaz paylayıcısının vəsaiti hesabına, sənaye qaz qurğularının istifadəsi üçün isə qaz sayğacı istehlakçının vəsaiti hesabına təchiz edilib, quraşdırılıb və dəyişdirilib. Arıçılıqda istifadə olunan avadanlıq və texnika aqrar sahədə güzəş tətbiq ediləcək texnikaların siyahısına daxil edilib. Xəzər Xəbərin xəbərinə görə bu barədə Kənd Təsərrüfatı Nazirliyinin kollegiyası müvafiq qərar qəbul edib. Beləliklə, təməl pətək emalı avadanlığı dəsti, avtomatlaşdırılmış bal doldurma qablaşdırma avadanlığı dəst tam avtomatlaşdırılmış 20 və 48 çərçivəlik bal süzən aparatlar və arı ailələrinin daşınması üçün qoşqu güzəş tətbiq ediləcək texnikaların siyahısına daxil edilib. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti Cahangir Əskərov vəzifəsindən azad olunub. Pravda az xəbər verir ki, bu barədə publika az sosial şəbəkələrə istinadla məlumat yayıb. Azalın mətbuat xidmətindən məlumat nə təsdiq, nə də təksib edilib. Xatırladaq ki, Cahangir Əskərovun vəzifədən azad edilməsi ilə bağlı prezident sərəncamı yayılmayıb. Yalnız Azalın strukturunda dəyişiklik edilib və vitse-prezidenti Samir Rzayev qurumun birinci prezidenti təyin edilib. Bununla da Azalda 2 birinci vitse-prezident müəyyənləşib. Qeyd edək ki, Cahangir Əskərovun 72 yaşı var. O, 2008-ci ildən Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti idi. Noyabr ayının 6-sında axşam saatlarında Şəmkir rayon Çınarlı kəndi ərazisində hərəkətdə olan VAZ-2106 markalı avtomobil işıq cihazlarının istifadə qaydasının pozulmasına görə Baş Dövlət Yol Polisi İdarəsinin 9-cu tağımının əməkdaşları tərəfindən sürücüyə saxla işarəsi verilib. Xəzər Xəbər xəbər verir ki, Dinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru polis kapitanı Eşkin Qasımovun verdiyi xəbərə görə yol polisi sürücüyə yaxınlaşaraq özünü təqdim edib. Saxlama səbəbini izah edərkən sürücünün spirtli içkinin təsiri altında avtomobil idarə etməsi barədə əsaslı şübhələr yaranıb. Polis əməkdaşının müvafiq sənədləri və həkim müayinəsi tələbinə tabi olmayan Şəmkir rayon sakini əvvəllər dəfələrlə məhkum olunmuş Hüseynov özünə məxsus cib bıçağı ilə polis əməkdaşına xəsarət yetirməyə çalışıb. Aparılan profilaktiki söhbət fayda vermədiyindən polis əməkdaşı tərəfindən havaya xəbərdarlıq atəşi açıldıqdan sonra sürücü tərkislah edilərək saxlanılıb və Şəmkir rayon polis şöbəsinə təhvil verilib. Fakla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.